Azerbaycan Ermənistan sərhədinin Tovuz istiqamətində döyüşlər davam edir. Bir qaz xəbər verir ki, Oxu Azın fotoqrafı qızğın döyüşlərin getdiyi 4 şəhid verdiyimiz Tovuzda əhalinin savaş əhvalını kamerasının yaddaşına köçürüb. Mərmi qoxulu cəbhə xəttində xalqın mübarizə əzmini heç bir düşmən təxribatı qıra bilmir. Əhali maşınlarla və ya piyada şəkildə ön xəttə doğru irəliləyir. Qeyd edək ki, iyulun 12-sindən etibarən Ermənistan Azərbaycanla sərhəddə təxribatlara ara vermir. Ən son rəsmi məlumatlara görə təxribat zamanı Azərbaycan ordusunun 4 əsgəri şəhid olub. Bugün səhər saatlarından etibarən düşmən Tovuz kəndlərini yenidən atəşə tutub. Bu da söz gedən ərazilərdən fotolar.